Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV nəfrində bugünün xəbərlərini sizlərə mən Günay Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Ekshumasiya prosesində Daşaltı kəndi ərazisində aşkar edilmiş meyit qalıqları DNT nümunələrinin götürülməsi üçün Səhiyyə Nazirliyi Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Elmi Təcrübü və Tədris Birliyinə təqdim edilib. Meyit qalıqlarından götürülmüş DNT nümunələrindən müvafiq profillər çıxarıldıqdan sonra eyniləşdirmə işinə başlanılacaq. Bu sözləri əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının katibi, işçi qrupunun rəhbəri İsmail Axındov deyib. O qeyd edib ki, aidiyyəti dövlət qurumları tərəfindən ilk ekshumasiya işi işğaldan azad edilmiş Daşaltı kəndində aparılıb. Xatırladaq ki, 1992-ci il yanvar ayının 26-sında həyata keçirilmiş uğursuz daşaltı əməliyyatı zamanı itkin düşmüş 44 Azərbaycan vətəndaşı Dövlət Komissiyasında qeydiyyata alınıb. Ağs rayonunda iki uşaq anası dəm qazından zəhərlənərək dünyasını dəyişib. 1993-cü il təvəllüdlü Elnaz Əhmədzadə hamam otağında dəm qazından zəhərlənib. Onun həyatını xilas etmək mümkün olmayıb. Mərhumun iki az yaşlı uşağı qalıb. Faktla bağlı araşdırma aparılır. Ötən il Ermənistanın Vətəndaş Kodeksinə və Kütləvi İnformasiya Vasitələri haqqında qanununa müasir media tarixinin ən mürtəci əlavə və dəyişiklikləri edildi. İctimai fəaliyyətlə məşğul olan şəxslərin ünvanına səsləndirilən böhtan xarakterli məlumatlara və aşağılayıcı ifadələrə görə cərimələr 6 milyon drama, 12.600 ABŞ dollarına qədər artırıldı. Amma Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dünya Miyatoviç səsini belə çıxarmadı. Azərbaycanlı jurnalistlər ermənilərin mina terrorunun qurbanı olanda da Miyatoviç dilsiz-ağızsız minaları günahlandırmaqla kifayətləndi. Sanki minalar Azərbaycan ərazilərinə özləri gəlmişdilər, pay-piyada ayaq tutub yeriyərək. Media haqqında qanunla bağlı mülahizələrinə də baxırsan, bizim bəzi qoltuqlarına vaxtsız vədəsiz qarpız verilənlərinin iddialarının birə-bir sürətidir. Nə oldu? Bəs bu, boz ləkələrə üzlük olacaq nəhəng media mütəxəssisləri bir ara ədalət və obyektivlik rəmzi idilər. Görünür, dünyaşünaslıq şakirləri nəyin köhdəliklərinə, hətta ədalət və obyektivliklə bağlı elan etdikləri, heç zaman əməl etmədikləri prinsiplərə də güc gəlib. Vallah, billah, dünyanın adamları heç vaxt bizim dünyanın adamı olmayacaqlar. Bu sözləri əməkdə jurnalist Elçin Mirzəbəyli deyib. Tanınmış Azərbaycan bəstəkarı, görkəmli musiqi xadimi Vasif Adgözəlovun həyat yoldaşı Xalidə xanım dünyasını dəyişib. Bu barədə tanınmış həkim Adil Qeybulla paylaşım edib. O bildirib ki, mərhumun cənazəsi sabah saat 11-də Bakı şəhəri Azərbaycan prospekti, keçmiş Hüsü Hacıyev küçəsi 23 ünvanından bəstəkarlar binasının həyətindən götürüləcək və dəfn üçün Quba şəhərinə aparılacaq. Real Partiyasının sədri İlqar Məmmədov COVID-19-a yoluxub. Bu barədə siyasətçi məlumat verib. Onun sözlərinə görə virus ona müsahibə verdiyi jurnalistdən keçib. Yanvarın 20-sində bir jurnalistə müsahibə vermişdim. İki gün sonra zəng etdi ki, xəstəxanaya gedir. COVID tutub. Məni də yoluxdurmuş ola bilər. Evdə oturub biraz gözləmək qərarı verdim. Düz də elədim. Dünən qızdırma oldu 38.9 və s. Qarabağa müntəzəm reislər görülən keyfiyyətli işlərin nəticəsidir. Bu sözləri Azad Meydanda işğaldan azad edilmiş ərazilərə sərnişin avtobuslarının müntəzəm reisləri başlaması mövzusu ətrafında sualları cavablandırarkən millət vəkili Aydın Hüseynov və türkoloq Əkbər Qoşalı səsləndirib. Daha ətraflı AXC TV-nin YouTube kanalında. Boks üzrə Azərbaycanın əməkdar məşqçisi, SSR idman ustası Mahir Hüseynov koronavirus infeksiyasından dünyasını dəyişib. Hüseynov bir müddət öncə yerləşdirildiyi tibb müəssisəsində həyatını itirib. Məlumat üçün bildirək ki, Mahir Hüseynov Gəncə boks məktəbini yaradan şəxslərindən biri kimi tanınıb. Mərhum bir neçə dünya və Avropa Azərbaycan çempionu yetişdirib. Abşeronda dayı bacısı oğlunu güllələyib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Abşeron rayon polis idarəsinə yanvarın 24-də Masasır qəsəbəsi ərazisində qəsəbə sakini Səfərlinin tüfəngdən açılmış atəş nəticəsində kürək nahiyəsindən xəsarət alması barədə məlumat daxil olub
dərhal polis əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilmişdir. Xuliqanlıq zəminində tüfəngdən açdığı atəşlə səfərliyə xəsarət yetirməkdə şübhəli bilinən dayısı Beyləqan rayon sakini Mürsəlov saxlanılıb. Ondan hadisəni törədərkən istifadə etdiyi IJ-43 markalı OV tüfəngi götürülüb. Hazırda cinayət işi başlanıb.